Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu şəxslərin maaşı yanvarın 1-dən artacaq. Baş nazirdən qərar Dövlət Sərhəd Xidmətinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə, tarif, maaşlarının məbləğləri yeni redaksiyada təsdiq edilib. Qaynar.info xəbər verir ki, Baş nazir Əli Əsədov bununla bağlı müvafiq qərar imzalayıb. Maliyyə Nazirliyinə tapşırılıb ki, bu qərar əsasən hərbi qulluqçuların və dövlət qulluqçusu olmayan mülki işçilərin aylıq vəzifə maaşlarının artımı ilə əlaqədar tələb olunan vəsaitlərin maliyyələşdirilməsi məqsədlə müvafiq tədbirlərin həyata keçirilməsini təmin etsin.